Bəli. Reabilitasiya xidməti göstərilib və bu birbaşa hesabat formasında insanlara təqdim olunub. Və bununla bağlı xəbərimiz olacaq dostlar. Söhbət Xaçmazda 400-dən çox müharibə iştirakçısına reabilitasiya xidməti göstərilib, söhbət bundan gedir. Bu ilin 4 ayında əlilliyi olan 33,8 min şəxsə reabilitasiya xidmətləri göstərilib, 5,5 min şəxsə 40,2 min reabilitasiya vasitəsi verilib. Bu barədə Xaçmaz Reabilitasiya Mərkəzinə təşkil edilən mediaturda məlumat verilib. Bildirilib ki, post-müharibə dövründə Xaçmaz Reabilitasiya Mərkəzində 400-dən çox müharibə iştirakçısı reabilitasiya xidmətlərindən yararlanıb. Mediatur zamanı jurnalistlərə, mərkəzə yaradılan şərait, əlilliyi olan şəxslərə göstərilən reabilitasiya xidmətləri, burada tətbiq olunan müasir fizioterapevtik müalicə prosedurları ilə bağlı da məlumat verilib. 44 günlük vətən müharibəsindən sonraki dövrdə Nazirliyin şəhid ailələri və müharibə iştirakçıları ilə bağlı icra etdiyi sosial dəstək paketinin bir istiqaməti olaraq 3300-dən çox müharibə veteranına reabilitasiya xidmətləri göstərilib. Həmin dövrdə müharibə ilə əlaqədar əlilliyi olan 2147 şəxs 56200 reabilitasiya vasitəsi, o cümlədən 471 şəxs 492 ədəd yüksək texnologiyalı müasir protezlə təmin olunub. Bəli, olduqca yəni önəmli bir məqamdır. Uğurlar arzulayırıq bu məsuliyyətli işdə.